Ötən günlərdə Azərbaycan Tibb Universitetinin müəllimi Naz xanım Nazirbəyin təhsil ocağının tələbələrinin fotosunu çəkməsi və üstəlik bunu sosial şəbəkələrdə paylaşaraq bu geyimdə dərsə gələnlər dərsimə buraxılmır. Dekoltelər, yarım qarış yubqalarınızı gecə klublarda geyinin deməsi müzakirələrə səbəb olub. Bunu bir növ kiberbullying də adlandırmaq olar. Bəs bu kimi halların qanunla cəzası nədir? RTV xəbər verir ki, mövzu ilə bağlı Sferaza açıqlama verən vəkil Turan Abdullazadə bildirib ki, bununla bağlı müraciət və şikayətlərə Azərbaycan Respublikasının Daxili İşlər Nazirliyi baxır. Azərbaycan Respublikası Konstitusiyasının 32-ci maddəsinə əsasən öz razılığı olmadan kimsənin şəxsi həyatı haqqında məlumatın toplanmasına, saxlanmasına, istifadəsinə və yayılmasına yol verilmir. Qanunla müəyyən edilmiş hallar istisna olmaqla, heç kəs onun xəbəri olmadan və ya etirazına baxmadan izlənilə bilməz, video və foto çəkilişinə, səs yazısına və digər bu cür hərəkətlərə məruz qoyula bilməz. Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 156.1-ci maddəsinə əsasən şəxsi və ailə həyatının sirri olan məlumatların, belə məlumatları əks etdirən sənədlərin, video və foto çəkiliş materiallarının, səs yazılarının yayılması, habelə satılması və ya başqasına verilməsi qanunsuz toplanması, 1000 manatdan 2000 manata dək miqdarda cərimə və ya 240 saatdan 480 saata dək ictimai işlər və ya 1 ilə dək müddətə ishal işləri ilə cəzalandırılır. Tural Abdullazadə qeyd edib ki, bu halda şəxsi həyata müdaxilə ilə yanaşı kiberbullying müşahidə olunur. Çünki rəqəmsal platformadan istifadə edərək məqsədli şəkildə psixoloji təzyiq göstərilir. Vəkilin sözlərinə görə tələbələr geyim keçiminə fikir verməli, universitetin müəyyən etdiyi dress code qaydalarına hörmətlə yanaşılmalıdır. Bəzən tələbələr o qədər açıq-saçıq geyinir ki, bilmirsən oxumağa gəlib yoxsa hansısa məqsədə xidmət edir. Amma heç bir halda bu düşüncələr müəllimin hərəkətinə haqq qazandırmır ki, icazəsiz şəkildə tələbələrin şəklini paylaşsın. Müəllim özünü haqlı hesab edərək mental ənənələrimizi qoruduğunu düşünsə belə, qanunvericilik belə hərəkətə icazə vermir. Təhsil ocağında açıq-saçıqlığın qarşısını bu cür qanunsuz şəkildə deyil, ictimai qınaq, profilaktik söhbətlər və maarifləndirmə yolu ilə almaq daha doğru olardı.